Bakı şəhəri Xətai rayonu Lütfizadə küçəsində çox mərtəbəli yaşayış binasında yanğın başlayıb. Qalan News xəbər verir ki, bu barədə Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə məlumat daxil olub. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri və xüsusi riskli xilas etmə xidmətinin xilas ediciləri çağırış üzrə cəlb olunub. Hazırda yanğın söndürmə işləri davam etdirilir. Əlavə məlumat veriləcək. İlkin məlumata əsasən yanğın 17 mərtəbəli yaşayış binasının şaxtasından keçən elektrik kabellərində baş verib. Yanğın söndürənlər tərəfindən görülmüş təcili və təxirə salınmaz tədbirlər sayəsində yanğın mənzillərə keçməsinə imkan verilmədən qısa müddətdə söndürülüb. Yanğın zamanı Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən bina sakinlərinin təxliyəsi həyata keçirilib.